Kim ne isteyir desin. Tarih itmir. Tarihi gizleyebilirsen, silebilmezsen. Ben 5 il nefste çalıştım ve rehberim Rövnek Abdullayev olup bir yere çalışmışıq. Nalətlərimiz də olub. Onu bugün azarkeşlər dansa da, bugünkü neftçi rəhbəri gizləsə də, dansa da, bunu tarix mümkün deyil gizləmək. Mən çalışıram ki, bugünkü tutduğum vəzifədə də elə çalışım ki, elə işləyim ki, məndən sonra kim gəlir gəlsin, mənim üçün maraqlı deyil, amma deməsinlər ki, bu nöqsanları qoyub gedib.